müqəddəs Nəcəf şəhərindən Əmirəl-Möminin Əli əleyhissalamın hərəmindən hər birinizə salam olsun. Burada üç böyük şəxsiyyətin qəbri yerləşir. Birinci Peyğəmbər, birinci Ulul Əzm Peyğəmbər və birinci imam. Birinci Peyğəmbər Adəm əleyhissalam. Birinci Ulul Əzm Peyğəmbər Nuh əleyhissalam. Və birinci imam Əmirəl-Möminin Əli əleyhissalam. Peyğəmbər sallallahu aleyhi və səlləm Əmmara xitab edərək belə buyurur. Əgər gördün dünya, insanlar bir tərəfə gedir, Əli əleyhissalam bir tərəfə, sən Əlinin dalıyca get. Buna görə ki, o haqdır, düzgündür, düzgün yolu gedir. Deməli, haqqın meyarı Əli əleyhissalamdır. Haqqı tapmaq üçün, ucalmaq üçün Əli əleyhissalamın ardınca getmək lazımdır. Əli əleyhissalam cənnət və cəhənnəmi ayırır. Çünki hər kimin ona nifrəti varsa, deməli, Peyğəmbər sallallahu aleyhi və səlləmin yolunu getmir. Və hər kim ona dostdursa, deməli, Peyğəmbərimizin yolunu gedir. Buradan hər birinizi salamlayıram, hər birinizə duacıyam. Allah da bu gözəl ziyarəti hər birinizə nəsib eləsin. Bizləri Əmirəl-Möminin Əli əleyhissalamın vilayətindən ayrı salmasın. Elhamdülillahillezî cealena minel mutemessikinə bi vilayəti Əmirəl-Möminin Əli əleyhissalam. Şükürlər olsun, həmd olsun Allah'a ki, bizi Əmirəl-Möminin Əli əleyhissalamın vilayətində qərar verib. Vilayət yəni nə? Yəni imamət. İmamət yəni nə? Yəni imamlığını qəbul etmək. Yəni rəhbər olmağını qəbul etmək. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin haqq canişinin Əli əleyhissalam. Vəssalamu aleykum və rəhmətullah.